Əziz xanımlar, günlük istifadə üçün uyğun olan A-klass çanta modellərini sizə təqdim edəcəm. Bu modelləri özəlliklə orta yaş qrupuna aid olan xanımlar, xüsusilə 30-60 yaş aralığında olan xanımlar daha çox alır və istifadə edirlər. Ən əsası da həkim və müəllimlərin ən çox istifadə etdiyi çantalar bunlardır. Çünki içərisi çox genişdir, istifadəsi rahatdır, keyfiyyətli materialları var, zamokları, parçası, daha doğrusu parça deyil, bir çox təmiz dəridir bir çoxu, çox keyfiyyətlidir. Həmçinin də elit brendlərə məxsus çantalardır. Gördüyünüz kimi bir çox məşhur brendlərin A-klasslarıdır bunlar. Hər birinin sertifikatı var. Metrolara çatdırılmamız var. Metrolara çatdırılma ödənişsizdir. Bölgələrə göndəririk. Poçt, taksi və yaxud avtobus ilə göndərə bilirik. Naxçıvana göndəririk. Həmçinin Bakı və Sumqayıt birbaşa ünvana ödənişli çatdırılmamız var. Gördüyünüz kimi model və rəng çeşidləri çoxdur. Kanalımıza daxil olub digər modellərlə də tanış ola bilərsiniz. Hər yaş qrupuna və hər zövqə uyğun A-klass və sadə çantalarımız var. Ətraflı məlumat üçün WhatsApp hesabımıza yaza bilərsiniz. Qiymətlər sabit qalmadığı üçün burada qeyd olunmur. Hansı modelin qiymətini öyrənmək istəyirsinizsə, fotosunu WhatsApp hesabımıza göndərə və yaxud da şərh bölümündə saniyəsini qeyd edə bilərsiniz. Yeni endirimlər və yeni məhsullardan xəbərdar olmaq üçün videonu bəyənib bizi izləməyi unutmayın. Həmçinin TikTok, Instagram və Facebook səhifələrimizdən də bizi takib edə bilərsiniz.